Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Əncəliklə deyim ki, təcili bir məlumatdır sizlərin nəzərinizə çatdırıram və məlumat, e, belə deyim, güvəndiyim, güvəndiyim e, insandan gəlibdir. Belə ki, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, e, məlumat belədir. Təcili məlumatı sizlerle bölüşürəm. Balaca Heydər Əliyev komaya düşübdür və hər an ölə bilər. Və Bir balaca araşdırdım məlumatı. Məlum oldu ki, sən demə Heydər Əliyev, yəni balaca Heydər Əliyev. Mən ona kiçik Heydər Əliyev deyirəm, yəni türkçə deyirəm də. Burda nə var ki? Kiçik Heydər Əliyev sən demə gecəylə, gecəylə, yəni bu gecə, dünən gecədə, axırıncı gecə vəziyyəti ağırlaşıbdı. Süni nəfəslə məlumat oxuyuram. Süni nəfəslə öncəliklə süni nəfəs taxıblar çünki evdə deyilənə görə hər zaman hazır bulunurmuş süni nəfəs və bəzi həkimlər ailə həkimlərini çağırıblar necə-nətər vəziyyət xoşa gəlməz olubdu dərhal yüksək oksigen lazım olubdu və ona görə gecəylə gecəylə Gədəbəkdəki evlərinə villalarına evlərinə çatdırıblar Gədəbəkdəki evlərinə çatdırıblar şəxsi helikopterləri ilə Hadisə baş veribdi. Deməli, gecə saat 02:31-də, 02:31-də e, Heydər Əliyevi götürüblər Gədəbəydəki villalara. Bəli, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, balaca Heydər Əliyev, küçüyə Heydər Əliyev e, vəziyyət ağırlaşıbdı, komaya düşübdi və dərhal götürüblər e, Gədəbəydəki evlərinə, daçalarına, villalarına, nə bilim, xarabalarına, belə deyək. Dəyərlən vətəndaşlar, dəyərli Azərbaycan xalqı. Allahın belə bir sözü var. Ey, deyir, Allahın sopası yoxdur ki, göydən yendirsin. Ey, yox. İnşallah bir gün hər şey yaxşı olacaqdır. Bir dənə heçinə yox. Elə Allah bunların bəlasını versin və verəcək də Allahın izniylə. Və bunlar hamısı Azərbaycanın başında sadəcə olaraq qara buludlardılar. Sadəcə olaraq xalq olaraq bizi bəhf eləmək üçündülər. Sülalə hakimiyyəti, diktatura rejim 1992-ci ildə hakimiyyət Əliyev, yəni Gorbagor Heydər Əliyev Qarabağı satıb 93-dən oturub. Bu gün də oğlu hakimiyyəti bu formada yaxşı, pis, ac, susuz vəsail kimi hər şey göz qabağındadır idarə eləmək istəyir, eləyə. Bilmir, amma Allah bunların vəlasını təbii ki, qısa vaxtda verəcəkdir. Kanala abunə olun, bəyənin və paylaşın. Bu da kiçik heytdər. Sağ ol.